Gənclər şəhəri kimi tanınan Sumqayıtda görülən işlər, yaradılan bayram əhval ruhiyyəsi şəhərin gözəlliyinə daha da rəng qatıb. Bayramın yüksək səviyyədə keçirilməsi üçün Sumqayıt Şəhər İcra Hakimiyyət tərəfindən hazırlanan xüsusi tədbirlər planına uyğun olaraq, xüsusi işıq effektləri ilə bəzədilən, yaşıllıqları ilə hər kəsin diqqətini çəkən bu şəhərin gecələri daha da gözəl olur. Bayramla bağlı mərkəzi küçələrin bir hissəsi yeni ilə uyğun işıqlandırılıb. Mağazaların vitrinləri də bəzədilib. Geniş küçə və prospektləri ilə tanınan sülh küçəsindən başlayaraq, xüsusi işıqlandırma sistemləri, küknar ağacı, şəhərin bayram əhval ruhiyyəsini artırır. Sülh küçəsi boyunca quraşdırılan işıqlar, gecələr fərqli bir gözəlliyə bürünən Sumqayıta möhtəşəmlik qatır. Mərkəzi küçələr, park və xiyabanlarda quraşdırılan müxtəlif rəmzləri əks etdirən fiqurlardan ibarət işıqlandırma sistemləri ilə bəzədilən şəhərə tamaşa etdikcə, adama elə gəlir ki, ulduzlar yerə inib, işıqlı şəhər, gözəl tərtibat, hər kəsə xoş ovqat bəxş edib. Yeni il şənliyi ilə əlaqədar əlavə dekorasiyanın quraşdırılması, bayram meydançalarının yaradılması da nəzərdə tutulub. Sülh küçəsində quraşdırılan billur çılçıraqlar insanın zövqünü oxşuyur. Sumqayıtın simvollarından olan sülh göyərçini abidəsinin ətrafı Azərbaycan prospekti boyunca da əsl bayram əhval ruhiyyəsi yaradılıb. Şəhərin mərkəzində Heydər Əliyev abidəsinin ətrafında, eləcə də Heydər Əliyev prospekti boyunca bütün bu gözəlliklərin şahidi oluruq. Burada da xüsusi işıq effektləri ilə bəzədilən işıq dirəkləri, al-əlvan çətirlər, gülləçəyi, xizəkli fayton çəkən maral fiqurunun bəmbəyaz rəngi də diqqət çəkir. İşıqlandırılmış fərqli şam ağacları göz oxşuyur. Şəhərin Heydər Əliyev prospektində Nərmanov klubunun qarşısında quraşdırılan küknar ağacı, İşıqlandırılan binalar şəhərin gecələrinə rəng qatır. Azərbaycan prospektində şəhər bulvarının mərkəzi giriş hissəsində də 2016-cı ilin gəlişini göstərən dekorasiyalar, burdakı bayram meydançası Sumqayıtlıların sevimli məkanlarındandır. Sumqayıtın mərkəzi meydanı, Bayraq meydanı ərazisi, şəhər icra hakimiyyətinin qarşısındakı meydanda da əsl bayram ruhu var. Hündür və əzəmətli küknar ağacları şəhərin mənzərəsi ilə ahənglik təşkil edir. Burada 18 metr hündürlüyündə küknar ağacı bəzədilib. Ağacın üzəri şəhərin ərazisindəki rəmzləri göstərən fiqurlar və milli ornamentlərlə bəzədilib. Burada bir-birindən maraqlı yeni il atributları göz qamaşdırır.